Hörmətli izləyicilərim, həmişəki kimi yazdığım qalmaqallı statusların birində rəy bölməsinə Yusif Vəliyev adlı bir şəxs şeir yazıb. Yəni, şeirlə cavab verib. Öz elə dedi. Özü dedi ki, mən şeir yazmışam. Fikrinizi bildirin. Mən də tez axtardım, tapdım, gördüm ki, həqiqətən də bu şəxs şeir yazıb. Amma şeirlə tanış olandan sonra gördüm ki, bu şeir deyil. Bu şeir deyil. Heç bilmədim nə deyim. Nəysə, siz də dinləyərsiniz bunu. Soram deyərsiniz o şiirdir yoxsa yox. Amma kiminlə qalırsan sualına cavab verə biləcək satirik, yumoristik, qəşəng bir şiir yazan olsa atsın mənə, o saat səsləndirim. Hə, indi isə Yusif Vəliyevin yazdığı şiirlə tanış olaq. Beləliklə, mesaj yazdım gecə-gecə. Heç bilmirəm deyim necə. Beynimi sual salıb gücə. Söylə mənə, kimdən qalırsan? Bir sözdü də soruşdum. Nə xəyallar mən qurmuşdum. Birdən yadıma düşdü, oturmuşdum. Dedim görüm, sən kimində qalırsan? Yaxşı əsəbləşmə, nə olub axı? Nə kəsirsən, nə asırsan? Hansı mahnılara qulaq asırsan? Bir də ki, sən kiminlə qalırsan? Kiminlə? Həkimlə. Kiminlə qalacağım? Həkimlə. Bəli, bəli. Və. Bu sual, kiminlə qalırsan sualı. Artıq bütün Azərbaycan Facebook izləyicilərin, necə deyim, cana yığıb, boğaza yığıb, əsasən də xanımları. Və artıq hamı bilir bu hansı məqsədlə verilir. Bu sual hansı məqsədlə verilir? Kimdən qalırsan? Nəysə, həmin bu kiminlə qalırsan sualına tutarlı bir, yaxşı bir cavab istəyirəm şairlərdən. Bir qəşəng satirik şiir yazın, göndərin, biz də ünvanlayaq. Həmin o sualı bizə gecə-gecə yazanlara ünvanlayaq.